Türkiyə Azərbaycanlıların ən çox yaşadığı ölkələrdən biridir. Burada ali məktəbdən tibb müəssisələrinə, elm ocaqlarından parlamentə, məişət obyektlərindən moda dünyasına qədər demək olar ki, hər bir yerdə fəaliyyət olan soydaşlarımız var. Onların təşkilatlanması sahəsində də müəyyən bir yol qət edilib. Bugün həm layihələri, həm üzvləri, həm də əlaqələri baxımından seçilən, zəngin təcrübəsi olan Əski Şəhər Azərbaycanlılar Dərnəyindən danışırıq. Mən Məmmədov Cavid Aydınoğlu, Türkiyədə də Cavid Aydın olaraq keçirəm. Atamın adını familiya olaraq götürmüşəm. 21 ildir Əskişəhərdə yaşayıram. Əslən Azərbaycanın Bərdə şəhərində anadan olmuşam. 98-də Türkiyəyə getmişəm və getdiyimiz ilk gündən bəri, mən tələbəykən də ilk gündən bəri tamamən Azərbaycan mərkəzli düşünməyə, Azərbaycan mərkəzli hərəkət eləməyə çalışmışıq. Və bizim indiyə nə qədər ora gələn tələbələrə də hər zaman tövsiyəmiz bu olub ki, bura gəldiyiniz zaman Əli, Vəli, Əhməd bu adları yaddan çıxardın. Çünki bizim burada bir adımız var, Azərbaycanlı. Yaxşı iş görsən, məsələn, 10 il sonra sənin sinifində oxuyan, sənin dostluq elədiyin insanlar səni yaddan çıxartsa belə adını, deyəcəklər ki, yaxşı bir Azərbaycanlı bir arkadaşımız vardı. Pis hərəkət eləsən, deyəcəklər, ya, şu bir tane pis bir Azərbaycanlı çocuk vardı falan. Yəni, bu şəkildə diyaloq hər zaman davam edir. Biz Əskişəhər Azərbaycanlılar Dərnəyi olaraq nələr edirik? Bunu deyim. Biz bizim tədbirlərimiz genəldə iki şəkil olur. Bir içə dönük, bir dışa dönük. İçə dönük nədir? Biz içə dönük öz içimizdə, məsələn, Azərbaycandan gələn Azərbaycanlı tələbələrimizi bilinçləndiririk. Azərbaycanlı tələbələrimizi bir güclü bir kadr olması üçün onlara sertifika eğitim proqramları təşkil edirik, intellekt bilgi yarışmaları keçiririk. Çünki niyə biz Azərbaycandan gələn tələbələr zənn edirsiniz ki, bir çox şey bilirlər? Yox. Bir də dışa dönük proqramlarımız var ki, bu da tamamən Əskişəhərdə yaşayan türkiyəli və ya başqa xarici tələbələrə yönəlik tədbirlərimiz var. Bunun içində mədəniyyət günlərimiz var. Bunun içində orta məktəblərdə gedib verdiyimiz seminarlar var. Azərbaycan günləri var. Bundan ayrı sərgilərimiz olur, rəsim sərgilərimiz, sinema günlərimiz olur. Dərnəyin işinin sistemliliyi, layihələrin maraqlı və fundamental olması diqqəti çəkir. Və təbii ki, əlaqələrin də əhatəsinin genişliyi gözdən qaçmır. Bəlkə başqa təşkilat başqanları, sədrləri mənə istənəcəklər, küsəcəklər, incəklər. Bir çox şəhərdə o protokol nümayəndələrinin qapısını yeyib döyə bilmirlər, yəni içəri girə bilmirlər. Biz amma o protokol nümayəndələrinin, yəni validir, vali yardımcısı, bələdiyyə başqanlarıdır, qaymaqamdır, rektorlardır, miqrasiya şöbəsinin rəisidir. Yəni bu insanları biz dərnəyimizə gətiririk. Dərnəyimizdə bizim azərbaycanlılara seminar verir. Bundan əlavə biz o insanlardan gedib video çəkə bilirik. Əski Şəhər Azərbaycanlılar Dərnəyinin faydalı işlərindən biri də tələbələrə təqaüdlərin verilməsi üçün atılan addımlardır. Bu işdə maraqlı sistem qurulub. Türkiyədəki tək təşkilatıq, bunu hamı da qəbul edə bilər. Bunun heç ikinci bir variantı yoxdur. Biz Azərbaycanın tələbələrə təqaüd veririk. Məzun olub gedən tələbədən indiki gələn tələbəyə təqaüd alırıq. Dərnəyin jurnalı da fəaliyyətin uğurlu nöqtələrindən sayıla bilər. Bu sayda bir jurnal çıxardırıq. Akademik bir jurnaldır, yarı akademik bir jurnaldır. Danışma kurulu var və jurnallara reklam alırıq, finans qaynaq olaraq reklamlar alırıq. Biz ilk başda bu jurnalın bəlli bir ilk ili çıxardanda daha çox reklamların gələn maddi vəsaitlə çıxartmaya başladıq. Bu jurnalda biz necə yarandı? Biz 2016-cı ildə Dünya Azərbaycanlar Qurultayında iştirak eləyəndə bilirsiniz, cənab prezidentin bizlərə bir xitabı oldu ki, artıq diaspora fəaliyyətlərimizdə, xaricdə yaşadığımız ölkələrdə media ünsurunu göz önündə bulundurmalıyıq və mediada çox aktiv olmalıyıq. Yəni, bunu yazılı media ola bilər, görsəl media ola bilər, sanal media ola bilər, buralarda çox aktiv olmalıyıq. Bizim onsuz da web saytımız var. Düzdür, indi hal-hazırda web saytımız güncəllənir, yenidən yapılır. Web saytımız var, Facebook qrubu, sanal aləmi çox aktiv şəkildə istifadə edirik. Biz düşündük idarə heyəti olaraq. Nə edə bilərik? Bizim o dönəmki proje heyətimizin başında başqa bir tələbəmiz idi, gəncimiz idi. Onun təklifi ilə 2016-nın ortalarında, biz buradan qaydandan sonra, Qurultaydan qaydandan sonra, onun təklifi ilə dedik ki, bir jurnal çıxardaq. Beyləqanda yaşayan bir Axısqa Türkü dostumuzun
önerdiği isim olarak üç çizgiyle yol açıdır. Ve nihayet derneğin işinde gender beraberliği amili. Cavid Aydın bu meseleye xüsusi dikkat getirildiğini deyir. Kişi olan məclis əskəri tribunası kimi bir şey olur. Bizim təşkilat idarə həyatında her yaştan insan var ve kadın da var. Xanımlarımız da yer alır. Azərbaycan xanımının sadece əskəri anlamında demirəm, Türkiye'nin veya dünyanın nere arasında olursa olsun, Azərbaycan təşkilatlarında kesinlikle ve kesinlikle yeri olmalıdır, çekilmelidir bu təşkilatların içine. Çünkü xanım, kadın büyük kuvvetidir. Yani bu kim ne deyirse desin. Mənim atam da müəllimdir, anam da müəllimdir, ama bizi bu həddə gətirən anam olub. Analar eyni zamanda sabah bugün evlat tərbiyə edəcək. Nə qədər çox bu milli birliyin və milli şeyin içində olsalar, hadisələrin içində olsalar, sabah bugün evladını da o milli ruhla böyüdəcək. Son olaraq, Türkiyə cəmiyyətində diaspor fəaliyyətinin əhəmiyyətini nələr şərtləndirir? Bu barədə bəzi vacib məqamlar. Biz Azərbaycan Derneği olarak sadece Azərbaycanlıların üzv olması gereken bir təşkilat değiliz. Bizim Eskişehir'in aktif siyasetinde, Eskişehir'de yani mesela bir üzvümüz var, bunun adını şəxsən bildirmek istedim. Alper Tan diye birisi var. Emekli ordu mənsubudur. Ve bir çox alanda bakırsan ki, Azərbaycan meselelerinde sanal alanda bir de baksan biriyle savaşır. Yani bir çox Azərbaycan meselesinde bizim orada yaşayan bir çox Azərbaycandan belki daha duyarlıdır. Dünyada gizli ermənilərin ən çox yaşadığı ölkə Türkiyədir. Fransa'da erməni özünü gizlətmir. Mən erməniyəm deyir. Amerika'da gizlətmir. Rusya'da gizlətmir. Amma Türkiyədəki erməni gizli ermənidir. Türkiyədə şu anda gizli erməni nüfusu bir xeyli çoxdur. Mən tələbə ikən bir kafedə arkadaşlarımızla, dostlarımızla oturanda bir dənə bir dostumuzun yaxın bir arkadaşı, ismi Ayşə idi, amma dedi ki, mən erməni əsilliyəm. Yəni şimdi Ayşə adı ilə erməni üst-üstə düşmür. Baxırsan, adı Ayşədir, amma erməni əsilliyəm deyir. Azərbaycan diasporunun ən güclü olması gereken yerlerden birisinin başında Türkiyə gəlir.